Test drive-da çox maraqlı avtomobil, hamımızın yaxşı tanıdığı büdcə segmentinin etalonu Nissan Sunny-dir. Onu uzun müddətdir ki, keyfiyyətli, dözümlü, əsl Yapon avtomobili kimi tanıyırıq. Və Nissan Sunny-nin ən üstün cəhətlərindən biri onun cibinizə uyğun olmasıdır. Və bu da onu öz segmentində unikal edir. Öz sinifinin tələblərinə uyğun hər tərəfli funksional və praktik avtomobil hazırlamaq üçün söz yox ki, mühəndislər bütün detalları fikirləşməlidirlər. İstər dizayn baxımından, istərsə də avtomobilin funksionallığı baxımından. Amma söz yox ki, bəziləri daha əvvəlki Sunny-ni dizayn baxımından xoşlayırdı, bəziləri müasir Sunny-ni. Amma bu faktdir ki, avtomobil zaman keçdikcə mükəmməlləşir, istər texniki parametrlər, istərsə də dizayn baxımından. Konstruktiv baxımdan Sunny-nin ön askısı MacPherson, arxa askısı isə körpü tipindədir. Təkərlər yüngül lehimli 15 düyümlükdür. Ən əsas məsələ kapot altındadır. Bu 1,5 litrlik atmosfer mühərrikidir və o 99 at gücünü hasil edir zamanla sınanmış. Bu mühərrik söz yox ki, Yapon malıdır və çox keyfiyyətlidir. Funksional avtomobilin çox gözəl təchizat siyahısı da var. Yan güzgərdə işıq dövmə siqnallarının inteqrasiyası, arxa istiqlal radarlar, qızdırılan arxa şüşə, açar üzərindən bagaj qapısının açılması və söz yox ki, çox praktik, geniş bagaj. Materiallar söz yox ki, büdcə sayığıdır, amma ən əsası bura çox genişdir, rahatdır, 3 nəfər tam sərbəst yerləşəcək, onlar üçün 2 nəfər əyləşikdə dirsək 6 və stəkan yerlərdə mövcuddur. Xüsusən də təkər bazasının geniş olma səbəbindən salon belə böyük alınıb və ən maraqlısı mərkəzi blokdan asılı olmayaraq işləyən ventilyasiya sisteminin işlədicisidir. Dözümlü, keyfiyyətli və ən əsası ucuz hansı maşın ala bilərəm kimi sual ortaya çıxanda ən ideal variantlardan və məsləhətlərdən biri həmişə Nissan Sunny olur. Nissan Sunny-nin sükan arxası da çox maraqlıdır və daha doğrusu maraqlıdan çox funksionaldır. Yuxarı hissədə böyük multimedia sistemi display yerləşdirilib, aşağı hissədə bütöv blokda klimat kontrol işlədicilərdir. Sürücü üçün balaca da olsa dirsək altı nəzərə alınıb. Bütün şeylər, yan güzgülər elektro tənzimləyicilərə sahibdir. Touchscreen funksional displeydə telefon zənglərini cavablandırmaq imkanınız da var. Nissan Sunny-nin sürət qutusu komplektasiyadan asılı olaraq 5 pilləli mexaniki və yaxud 4 pilləli avtomatik ola bilər. Hal-hazır ki, test variantımızsa bu avtomatikdir. Nissan Sunny tərifləməyə ehtiyac yoxdur, oradan da tərifə layiq avtomobildir və əgər büdcə segmentinə müvafiq cibinizə uyğun avtomobil almaq istəyirsinizsə və söz yox ki, Yapon keyfiyyətli, mütləq Nissan salonlarına baş çəkin. Nissan Azərbaycan, ünvanlar Babək Prospekti 31, Salamzadə küçəsi 2, telefonlar 012 448 38 38, 012 430 90 90, 012 934 90.